Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağıdır. Akif bəyli ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Akif bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, sağ olun. Yaxşı olun. Akif bəy, ilk sualım elə bu dəqiqələrdə aldığımız xəbərdir ki, General Qasım Süleymaninin öldürülməsi ilə əlaqədar İran ABŞ-ın hərbi bazalarını bombaladı. Sizcə dünya növbəti müharibə astanasındadırmı? Xoşagəlməz proseslər gedir, təhlükəli bir proses gedir. Bir neçə nöqtədə, bir neçə məntəqədə artıq gərginlik hiss olunur və gərginliyin artaraq böyük müharibəyə keçmək ehtimalları var. Bunun biri siz dediyiniz kimi Amerika ilə İran arasındakı qarşıdurmadır, artıq açıq müstəviyyə keçir və ondan da az təhlükəli olmayan ola bilər diqqətdən yayınır Türkiyə və digər dövlətlərin arasında olan regionda, yaxın şərqdə maraqları olan dövlətlərin arasındakı bir qarşıdurma da hiss olunur. Bilirsiniz ki, bu Kipr ətrafında orada qaz boru nəqli ilə bağlı problem yarandı və o problem Türkiyənin İsrail qarşıdurmasına çevrildi. Türkiyə orada Liviyanın BMT tərəfindən tanınan rəsmi hakimiyyəti ilə bir saziş imzaladı. Çünki Liviya həmin o dəniz sərhədləri o əhatə edir. Liviyanın razılığı olmadan orada Türkiyə çalışa bilməzdi. Və ona qarşı da dərhal Liviyanın daxilində digər başqa bir silahlı qüvvəni ayağa qaldırdılar. Haftarın rəhbərliyi altında qoşun Tripoli istiqamətində hərəkətə gedir. Təbii ki, öz istəyi ilə getmir, onun arxasında dayanan qüvvələr var. Və dərhal da Türkiyə Liviya ilə belə bir müqavilə imzaladı. Ondan heç bir gün keçməmişdi, İsrail ilə Yunanistan Kipr arasında bir müqavilə imzalandı həmin ərazidə çalışmaqla bağlı. Yəni, o mahiyyət nədən ibarətdir, bu, qaz nəqli olacaq, o başqa bir arxa plandadır. Əslində, o regiondakı təsir uğrunda mübarizə gedir və bilirsiniz ki, Türkiyə parlamentində qərar qəbul olundu Liviya qoşun yeritməklə bağlı. Artıq indi bugün olan məlumatlara görə Tripoliya ilk dəstələri Türkiyə qoşunlarının daxil olubdur. Yəni, orada da o təhlükəli bir ocaq orada da yaranır, orada da hərbi qarşıdurma ehtimalı çox böyükdür. Tərəfdən siz dediyiniz məsələ ki, İranla Amerikanın arasındakı münaqişə doğrudan da heç kəsin arzulamadığı bir prosesdir və vaxt gələcək ola biləcək ki, bunu analiz edəcəklər, bu nədən doğdu, niyə belə başladı, doğrudan mı ciddi səbəb vardı bunun üzərində, yoxsa yox, bilinmir hələ. Amma artıq İran, Amerikanın İraq ərazisindəki bazasını vurubdur və Amerikada təbii ki, cavab ateşi açacaqsa, cavab addımlar atacaqsa, bu münaqişə geniş alovların geniş bir münaqişəyə çevrilə bilər və təkcə İran, Amerika yox, İran tərəfindən də kimlərsə qoşula bilər bura, Amerika tərəfindən də təbii ki, koalisiyası var, kimlərsə qoşula bilər. Çox böyük, fəlakətli bir proses başlaya bilər. Hətta indi siz də oxuyursunuz, izləyirsiniz ki, 3-cü dünya müharibəsinin başlaması ilə də bağlı proqnozlar verilir orada. Hələlik ilkin əlamətlər onu göstərir ki, bir baza var, bir zəmin var böyük qarşıdurmanın, böyük hərbi əməliyyatlarının başlaması ilə bağlı. Amma dünya da mən hesab edirəm ki, ona yol verməməlidir. Ən azından indi azdan çoxdan nüfuzu olan bir Birləşmiş Millətlər Təşkilatı var. Bu məsələ orada da müzakirə olmalıdır. Yəqin bugünlərdə bilirsiniz ki, orada BMT-nin Təhlükəsizlik Şurasının xüsusi toplantısı çağırılır. Orada da bu məsələ müzakirə olunacaq. Avropa Birliyində də, Avropanın digər qurumlarında da, siyasi qurumlarında məsələlərin müzakirəsi İranın nümayəndələrini dəvət edirlər. Mən hesab edirəm ki, o addımlar bu fəlakətin qarşısını almaq üçün atılan addımlardır. Amma nə dərəcədə real olacaqdır? Hər halda mən hesab edirəm ki, hər kəs başa düşməlidir ki, orada bir qlobal bir qarşıdurmanın yaranması nə Amerikan, nə də İranın maraqlarına cavab vermir. Akif bəy, maraqlıdır ki, hadisəni başlayan, qarşıdurmanı başlayan Amerika İran tərəfini daha səbirli olmağa və bunu müzakirə etməyə səsləsə də, BMT-də iştirak etmək istəyən İran Xarici İşlər Nazirliyinə viza verməkdən çəkinib. Sizcə bunun səbəbi nədir? Bu da mən hesabıram ki, nonsens bir haldır. Yəni, BMT əgər BMT-nin baş qərargahı New Yorkda yerləşirsə, bu demək deyir ki, bu Amerikanın nəzarətindədir. BMT beynəlxalq bir qurumdur və BMT əgər hər hansı bir toplantı keçirirsə, bu toplantıya da onun üzvlərini dəvət eləmək ixtiyarı var və Amerika Birləşmiş Ştatları ən azından bir mənalı şəkildə BMT-nin toplantısına bu şəkildə müdaxilə etməməlidir.
Bu şəxs, tutaq ki, İranın Xaricişlər Nazirliyi Amerikanın qonağı deyil, Amerikanın prezidenti ilə və yaxud hər hansı bir diplomati ilə görüşmək üçün getmir. Bu, BMT-nin toplantısına gedir. Onu görə mən hesab edirəm ki, Amerika tərəfindən bu növbəti bir qanun pozuntusudur. BMT ilə bağlı ümumiyyətlə bilirsiniz ki, dünyada müəyyən narazılıqlar var, müəyyən islahatların keçirilməsi ilə bağlı təkliflər var ki, yəni 5 ölkə Təhlükəsizlik Şurasının daimi üzvü kimi dünyanı idarə edirlər, hansı qərar istəyirlər, biri veto qoydu, keçmir və yaxud o dəyişməyinə ehtiyac var. Çünki o vaxtdan BMT yaranan dövrdən, bu cür format qəbul olunan dövrdən nə qədər vaxt keçibdir, dünya dəyişibdir, yeni güclər, yeni güc mərkəzləri ortaya gəlibdir. Yəni, mən hesab edirəm ki, bugünləri BMT kimi bir nüfuzlu təşkilatın, böyük bir təşkilatın idarə olunmasında əgər digər güc mərkəzləri, dövlətlər də iştirak edərsə, bu BMT-nin xeyrinə olar. Tutakın, Avropadan Almanya neoprosesdə iştirak eləməsin, kifayət qədər Avropanın aparıcı dövlətidir. Yaponiya niyə iştirak eləməsin orada? Və yaxud Cənubu Amerikadan hansısa böyük bir dövlət niyə iştirak eləməsin orada? Və yaxud İslam dünyasından hansısa bir ölkə niyə iştirak eləməsin? Türkiyə niyə iştirak eləməsin? İranın özü niyə iştirak eləməsin? Və yaxud başqa hər hansı bir dövlət orada niyə iştirak eləməsin o daimi üzvlərin arasında? Yəni, bununla bağlı zaman-zaman təkliflər var, olubdur. O da gedir o proses, amma elə bir ki, yaranmış bir şeyi dəyişmək çox çətin bir məsələdir. Şəxsən mən, tutaq ki, siz dediyiniz o viza məsələsi ilə bağlı təklif eləyərdim ki, BMT-nin özünə səlahiyyət verilsin ki, əgər o qonaqlarını dəvət edirsə, toplantıya nümayəndələr üzvlərini dəvət edirsə, özünün viza vermək səlahiyyəti olsun. Düzdür, biraz bu, deyək ki, mövcud beynəlxalq normalardan kənara çıxır, hansı dövlətin ərazisində vizanı o verə bilər. Amma indi öz əllərində də o qərarı qəbul edə bilər, bir eksterritorial hüquq deyilən bir şey var. O hüququ BMT-yə versələr, BMT öz toplantılarına ancaq bu və ya digər ölkədən nümayəndələrə viza vermək səlahiyyətini ala bilər. Və yaxud başqa bir forma ola bilər ki, böyük dövlətlər də zaman-zaman bir-birinə qarşı dayanırlar. Sabahlar tutaq ki, Amerika ilə Rusiyanın arasında bir qarşılama dayananda olubdur müəyyən zaman. Rusiyanın nümayəndələrinin gəlişinə müəyyən məhdudiyyətlər qoyulubdur. Hər hansı bir böyük dövlətin ərazisində yox, kifayət qədər neytral, deyək ki, dünya siyasətində rolu olmayan hər hansı bir takin Avropa ölkəsinin paytaxtında, ərazisində BMT-nin baş qərargahını yerləşdirməsini təmin eləmək olar ki, heç kəs üçün də problem olmaz. Hamı üçün o ölkənin qapıları açıq olsun. Akif bəy, General Qasım Süleymaninin öldürülməsi sosial şəbəkələrdə geniş müzakirə olundu. Xüsusilə Azərbaycanda və sosial şəbəkələr istifadəçiləri iki cəbhəyə bölündü. Kimi qınadı onun tərəfini saxlayanları, kimi onu belə deyim, qəhrəman elan etdi və sizin başsağlığı verməniz də çox müzakirə oldu. Ümumiyyətlə, bu sizi qınayanlar da oldu orada. Bəli. Bu münasibətlərə sizin mövqeyiniz necə idi? Bu münasibətləri mən normal yanaşıram. Yəni, Qarabağ təşkilatı sırada olan bir təşkilat deyil, onun mövqeyi. Tutaq ki, yüzlərlə, bəlkə də minlərlə başqa münasibət bildirənlər var. Onlara heç bir, deyək ki, ya təpki gəlmir, ya müzakirə obyektinə çevrilmir. Amma Qarabağ təşkilatı müəyyən, deyək ki, çərçivələr daxilində başsağlığı verdi və hesab edirik ki, düzgün bir mövqe idi o. O, geniş müzakirələrə səbəb oldu. Hər səviyyədə müzakirələrə səbəb oldu. Bəlkə dövlət səviyyəsində xəbərimiz yoxdur. O məsələ müzakirə olunubdu. Müəyyən ölkələrdə bəlkə də müzakirə olunub, beynəlxalq təşkilatda müzakirə olunubdu. Amma sosial şəbəkələrdə düz deyirsiniz. O məsələ çıxdı, tərəfdarlar da vardı, əleyhin olanlar da vardı. Yəni, bu məsələni geniş şəkildə mən təzədən müzakirəyə çıxartmaq istəmirəm. Həm mövqeyimiz ondan ibarət olur ki, istənilən hadisə baş verirsə, biz o hadisədən Azərbaycanın maraqlarından yanaşmalıyıq. Eyni zamanda həmin hadisə Qarabağın işğaldan azad olunmasına hansı dərəcədə təsir eləyə bilər, təsir eləyə bilməz. O mövqədən, biz indiyənə qədər Qarabağda təşkilat olaraq məsələlər ancaq həmişə bu mövqədən yanaşmışıq. Biz bir Qarabağ disturu deyək, bir Qarabağ formatı deyək, Qarabağ formulu deyək, şablonu deyək. O mövqədən yanaşmışıq. İstənilən mürəkkəb situasiyada çoxları başını sındırır ki, mən nə cür mövqə tutmalıyam. Bizim üçün o bir qədər asandır. Çünki biz əvvəldən demişik ki, bizim üçün Qarabağın işğaldan azad olunmasından artıq bir dəyər yoxdur, vəzifə yoxdur. O formatı qoyuruq onun, o qəlib deyək də, o qəlibi qoyuruq onun üzərinə ki, nə dərəcədə bu Qarabağın işğaldan azad olunması xidmət eləyir. Ona görə də o mövqədən biz yanaşırıq bu məsələlərə də. Bizim torpaqlarımız işğal altındadır.
və daxili amillə işğaldan azad olunacaqdır. Daxili amilin gücünə, Azərbaycan xalqının iradəsinin, ordunun iradəsinin, dövlətin hərəkəti ilə, qərarı ilə işğaldan azad olunacaqdır. Bu bir mənalıdır. Amma eyni zamanda xarici faktorlar da nəzərə alınmalıdır. Xarici faktorların içərisində o nəzərə alınmalıdır ki, sabahları biz hansısa bir radikal addım atırıq və ya müharibə olacaqdır və yaxud başqa bir forma olacaqdır. O məqamda xarici amillərin içərisindən bizim köməyimizə çatan hansı amil olacaqdır, əleyhimizə olacaqdır. Və biz hesab edirik ki, qonşu ölkələrin ən azından neytrallaşdırılması, ən azından Azərbaycanın müttəfiqinə çevrilməsi çox vacib bir haldır. Ona görə biz Qarabağ məsələsinin həllində rol oynayacaq xarici amillərin içərisində Türkiyə amilinə üstünlük veririk, Pakistan amilinə üstünlük veririk, İran amilinə üstünlük veririk. Hesab edirik ki, o situasiyada İran Azərbaycanın yanında olmalıdır. Türkiyə Azərbaycanın yanında olmalıdır, Pakistan Azərbaycanın yanında olmalıdır və eyni zamanda Rusiyanın ən azından bir neytrallığına nail olmalıyıq biz. Bütün bu istiqamətdə hərdən o sosial şəbəkələr dediniz, orada görürsünüz ki, mənə itham edir ki, siz xarici işlər nazirisiniz, nəsiniz diplomatiya yeridirsiniz. Mən onlara cavab verirəm ki, Qarabağ təşkilatı nə xarici işlər nazirliyi deyil, nə daxili işlər nazirliyi deyil. Bir ictimai təşkilatdır. İctimai təşkilatda bu istiqamətdə qarşısına qoyduğu məqsədə çatmaq üçün ən müxtəlif amilləri nəzərə almalıdır. Ona görə Qarabağ təşkilatının Rusiya səfərləri var, Avropaya səfəri, Türkiyə, Gürcüstana, İrana. Onun hamısında bizim ictimai təşkilatların məqsədimiz odur ki, orada Qarabağ həqiqətlərindən bağlı düzgün ictimai rəy formalaşdırmasına kömək eləyək. O istiqamətdə biz gedirik. Ona görə bu addımı atanda hər hansı bir məsələyə münasibət bildirəndə hər kəsdən də mən xahiş edirəm ki, o maraqlar Azərbaycanın və Qarabağın maraqları mövqeyindən yanaşsınlar ki, biz bu günləri İrana qarşı sərt bir mövqedə duraq, onu istəyən kimdir? Əks tərəfdir. Bu hadisənin törədən əks tərəfi istəyir ki, İrana qarşı Azərbaycan tərəfindən mənfi bir dalğa gəlsin, reaksiya gəlsin. Ya biz niyə ona gedirik axı? Hələ hadisənin özünü demirəm, bu terror aktıdır. Bu terror aktı, terror aktına heç bir halda bəraət qazandırmaq olmaz. Bax, məsələnin bu tərəfi də var. Ona görə də yenə deyirəm ki, tərəf saxlamaq məsələsi deyil, Azərbaycanın tərəfi saxlayırıq. Və Azərbaycanın maraqları mövqeyindən bu və ya digər hadisəyə düzgün mövqe tutmalıyıq. Akif bəy, növbədən kənar parlament seçkilərində namizədliyinizi irəli sürmüşsünüz. Kampaniya, imza toplama kampaniyanızı necə gedir? Ümumiyyətlə, sizə bu namizədliyə görə təzyiqlər varmı? Deməli, ümumiyyətlə, parlament seçkilərindən bağlı, Elçin bəy, mən demək istəyirəm ki, Azərbaycan cəmiyyətində bir canlanma yaranıbdır, bir inam yaranıbdır. Heç kəs üçün sirr deyil ki, Azərbaycanda seçkilərlə bağlı mənfi bir fikir formalaşıbdır. Obyektivliyinə, düzgünlüyünə inam yoxdur. Yəni, ötən seçkilərin təcrübəsindən bu göstərdi. Bu, reallıqdır və hesab edirəm ki, hakimiyyət də onu başa düşdü. Hakimiyyət də başa düşdü ki, xalqın içərisində dünənə qədər fəaliyyətdə olan o parlamentlə bağlı, ora seçilən adamlarla bağlı, seçilmə proseduriyla bağlı mənfi fikir var idi. O mənfi fikri aradan qaldırmaq üçün həm də parlament buraxıldı. Və hamı da gözləyir ki, bu parlament seçkiləri doğrudan da ən azından ictimai rəyin dəyişdirilməsində ciddi bir dönüş nöqtəsi olacaqdır. Ümumiyyətlə, hakimiyyətin siyasətində yeni bir mərhələ olacaqdır. Hamının yanaşdığı budur. O da ondan ibarətdir ki, seçkilər obyektiv keçirilməlidir. Maksimum obyektiv keçirilməlidir. Yəni, təkcə mən deyərdim ki, bu hakimiyyətin o yuxarı eşolona dayanandan asılı deyil. Aşağıda dayananlar da o qədər körlanıblar ki, bu illər ərzində. Onları da yönətmək çox çətindir. Amma hər halda bu, ona görə mən maksimum deyirəm ki, hakimiyyətlə maksimum dərəcədə çalışmalıdır ki, ən azından bir neçə 10% irəliləyiş olsun bu istiqamətdə, düzgün seçkilər keçirilsin. Mənim özüm namizədliyə gələndə, yəni imza toplama kampaniyasını keçirmişik, elə bir çətinliyimiz olmayıbdı, bir təzyiq də olmayıbdı. Başqa cəhətdən də müəyyən, o deyək ki, aşağı səviyyələrdə, orta səviyyələrdə müəyyən söz-söhbətlər, müəyyən fikirlər, kimisə adından gəlib danışmaq, eləmək, belə şeydir, onlara da əhəmiyyət vermirik. Yəni, imza toplama kampaniyasını bugün, dünən başa çatdırmışıq, bugünləri o son sənədlərimizi hazırlayıb, bugünləri inşallah təqdim edəcəyik. İnşallah, xeyirli olsun. Sağ olun. İmza toplama kampaniyası çərçivəsində mənim tez-tez qarşılaşdığım bir fikirlər olurdu ki, insanlar belə deyirdi. Deputat ancaq öz cibinə işləyir, səndən əvvəlki neyniyib ki, sən eləyəcəksən. Ümumiyyətlə, bu fikirlərin, bu mənfi fikirlərin aradan qaldırılması üçün və insanların kütləvi olaraq seçkilərə qatılması üçün nə etmək lazımdır? Yəni, dediyiniz o fikir, hamımız onun içərisində, o dediyimiz məsələyədir ki, insanlarda bir inamsızlıq var. Çünki xalqın səsindən seçilməyən deputat xalqa xidmət eləmir.
açıq şəkildə də ötən parlamentin üzvlərindən, bəzilərindən xəbərlər sosial şəbəkəyə də çıxırdı, deyirlər ki, sizi mən seçməmsiniz ki, seçici gəlirdinizə tələb edir ki, filan-filan məsələləri şikayətin eləyirdi, düzəltmək lazımdır. Yorulanda deyirdi ki, nə mən boğaza yığırsınız burada, məni siz seçmişsiniz. Açıq şəkildə parlamentlar müəyyən bir vəzifə tutan adamlar da bu şəkildə deyirlər seçicilərinə. Yəni, o reallıq da insanları narazı salırdı. Yenə dediyimiz o məsələ ondan ibarət ki, əgər seçicilərin səsi ilə deputat seçilərsə, ən azından onların içərisindən xeyli faizi özünün məsuliyyətini hiss edəcək ki, mən bu insanların səsi ilə seçilmişəm. Və sabahlarda seçilmək istəyirəmsə, o insanların səsini almaq istəyirəmsə, deputatlığıma uyğun, missiyamı, statusuma uyğun hərəkət eləməliyəm. Ona görə də o əhval-ruhiyyəni aradan qaldırması üçün yenə deyirəm ki, obyektiv seçki olmalıdır. Siz dediyiniz o məsələ insanların seçkilərə getməməsi dünyada bir problemdir bu. Dünyada bir problemdir bu. Seçicilərin pasivliyi, hətta bəzi ölkələrdə bunu müsbət bir hadisə kimi dəyərləndirirlər ki, insanların böyük əksəriyyəti siyasi məsələlərinə maraqlanmır. Kim mən tutaq ki, seçmişəm, nə vaxtsa prezident seçmişəm, nə vaxtsa deputat seçmişəm, canları çıxsın, belə deyirlər, işləsinlər, getsinlər. Yəni, bizdə cəmiyyət belə siyasiləşir. Düzdür, o seçki fəallığına inanmırlar, getirlər, amma hamı hər yerdə oturanda, duranda ondan danışır. Yenə də qayıdıram o məsələnin üzərinə ki, deputatların xalqın qarşısında, seçicilərin qarşısında məsuliyyət olmalıdır. Və Azərbaycanın prezidenti də o məsələni xüsusi olaraq vurğuladı ki, deputatlar seçilirlər, seçildiyi müddətdə bir dəfə də olsun seçildiyi ərazinin problemlərinə məşğul olmurlar, cəmaatin içərisində getmirlər, elə bir görüntü xatirinə gedirlər, görüşdürlər, onda şəklini çəkib verirlər ki, hə, görüşdü elədik. Amma deməli, xalqla, seçicilərlə, deputatların arasında çox yaxşı bir ünsiyyət olmalıdır, yaxın bir ünsiyyət olmalıdır. Amma orada da o məsələ, yenə də insanlar elə deməsələr ki, deputat seçmişəm, mənim bütün problemlərini həll eləməlidir. Deputat çalışmalıdır ki, dövlət orqanları işləsinlər. Nazirlik işləsin, komitə işləsin, nə bilim, aşağı idarələr işləsin, bunun o JEK-inə qədər işləsin ki, ona çalışmalıdır. Yoxsa bir nəfər gəldi qolundan tut apardı, onun işini düzəltdi, ondan iş düzəlmir. Elə eləməlidir, öz ən azından ərazisində çalışmalıdır ki, insanların şikayətlərinə, müraciətlərinə ədalətli baxılsın. İstər məhkəməsi, istər digər dövlət orqanları. Yəni, deputat buna çalışmalıdır. Akif bəy, dünəndən gündəmi zəbt edən bir dəhşətli hadisə ilə üzləşdik. O da Nərmin Balanın yandırılması, vəhşicəsinə yandırılması hadisəsi idi. İstərdim ki, bu hadisəyə münasibətinizi bildirəsiniz. Cəmiyyətdə gedən proseslərin mən hesab edirəm ki, göstəricisidir. Nərmin Balamıza Allahdan rəhmət diləyirəm. Yəni, körpədir, məsumdur. Yəni, o cəmiyyətdə elə bir ki, vəhşiləşmə prosesi gedir. Çox təəssüf ki. Yəni, o hərəkəti eləyən, deyirlər ki, qohumları daim nələrdir, onlar söhbətlərdir hamısı. Fərqi yoxdur. İnsandır, fərddir. Uşağa qarşı, körpüyə qarşı o cür hərəkət eləmək heç bir etikaya sığmır, heç bir mənəviyyətə sığmır. Bir mənəviyyatsızlaşma var ha, bu proses gedir ki, ona görə də bax, burada da istər-istəməz bəzən görürsən ki, bəzilərinin xoşuna gəlmir. Azərbaycan xalqının, millətinin özünün mentaliteti var. Min illərlə formalaşıbdır bu mentaliteti. Onu bəziləri dəyişməyə çalışırlar, bəziləri kənardan nə gəlirsə tələsik götürməyə çalışırlar. Ona görə də mən hesab edirəm ki, Azərbaycan cəmiyyətində, ailə cəmiyyətin bir xırda bir modelidir, ailədə o dəyərlər qorunub saxlanmalıdır. O dəyərlər, o mənəvi dəyərlər dinimizlə də bağlıdır, kökümüzlə də, milli mənsubiyyətimizlə də bağlıdır, həyat tərzimizlə, adət ənənələrimizlə də bağlıdır. Maksimum hər birimizdən asılıdır ki, biz onu qoruyub saxlayaq. Bəzən görürsən ki, Avropaya gedən bir dost bizim xalqın bir mentalitetinə, bir rişxəndlə, ironiyayla yanaşı bir yazı yazır ki, Azərbaycan kişisi həyətə girəndə özgürür ki, içərdəkilər özlərini yığışsınlar. Buna ironiyayla yanaşır. Və onu o adamlar başa düşməlidirlər ki, sən onu dəyişməklə, sən ingilis ola biləcəksən, fransız ola bilməyəcəksən. Fransız gəldi, ata kapitan içəri girdi, tutaq ki, qızı orada divan üzərində uzanıbdır, kitab oxuyur, heç ayağa da durmur. Bu onun dəyəridir, o özü bilər. Amma Azərbaycanın dəyəri deyir, onu övlad ayağa durmalıdır, atası gəlir, anası gəlir. Yəni, xırda bir epizod deyirəm də bundan bağlı. Öz dəyərlərimizə bağlılıq olmalıdır bizim. Millətin də irəliyə getməsi bundan asılı. Bax, Yaponlar dünyanın bu saat ən inkişaf eləmiş millətləri də bütün dəyərlərini də qoruyub saxlayıblar. Bəzən gülürlər onlara ki, gündə bir 100 dəfə görürsələr də onlar əyilib bir salamlaşırlar. Ondan çəkinmirlər, çünki bilirlər ki, millətin kökü oradadır.
Dəyər, o dəyər itirilməməlidir. Ona görə bizdə də o dəyərlərimizi qorumalıyıq ki, o vəhşilər yetişməsinlər orada, o vəhşilər ortaya çıxmasınlar. Onlar ortaya çıxanda o dəyərlərdən uzaq adamlardır onlar. Ona görə də bax, məsələn, bu tərəfidir ki, cəmiyyətdə bax, bu cür maarifləndirməyə, bu cür dəyərlərimizə bir sədaqət tərbiyə olunmalıdır. Eyni zamanda hüquq mühafizə orqanları ən deyək ki, qəddar şəkildə o adamı tapmalıdırlar və ona elə cəza verilməlidir ki, o başqalarına dərs olsun ki, bu cür addım atmaq olmaz. Bəlkə də qanunda göstərilən cəzadan da artıq cəza verilməlidir. Dünya da bunu bilməlidir, hər kəsə bunu. Çünki məsələnin bir tərəfi maarifləndirməkdir, bir tərəfi deyək ki, bir söhbətdir, təbliğatdır. O biri tərəfi də hökumət dövlətin cəza sistemi olmalıdır. Elə cəzalar verilməlidir ki, o insanlar onu bir daha təkrar eləməsinlər və yaxud başqaları onu bir daha təkrar eləməsinlər. Ona görə də hesab edirəm ki, cəmiyyət çox diqqətlə izləyir bu prosesi və hamı da diqqətlə izləyir ki, nəticəsi nə olacaqdır. Hamının da qorxduğu budur ki, bir bədbəxti tapıb üstünə yıxıb atlara getirtməyə və yaxud bir müddətdən sonra yaddan çıxdı, heç onu axtarmadılar, tapmadılar. Bax, o cəmiyyətə çox pis təsir edir ki, oldu ki, heç də eləmədilər. Ona görə də bütün qüvvələrin səfəri verilib tapmalıdırlar və həqiqi cinayətkəri tapmalıdırlar, cəzalandırmalıdırlar. Akif bəy, və son olaraq Qarabağ Komitəsində indi seçkilərə hazırlıqdan başqa hansı yeniliklər var, hansı yeniliklər gözlənilir? Qarabağ Azad Təşkilatını deyirsiniz. Bəli. Yəni. Qarabağ Komitəsi biraz keçdi. Qarabağ Azad Təşkilatında həmişəki qaydada, cari qaydada işlərimizi aparırıq. Yəni seçkilər biraz deməli bir qədər diqqətimizi elə bil ki, yayındırıb, amma bizim əsas xəttimiz var Qarabağın işğaldan azad olunması üçün fəaliyyətimiz, işlərimiz həm ölkə daxilində, həm ölkədən kənarda davam etdiririk. Məqsədimiz ondan ibarətdir ki, həm Azərbaycanın daxilində işğalla barışmayan bir əhval-ruhiyyə, bir mövqə formalaşmalıdır. O istiqamətdə işlərimiz gedir, təşkilatlanma gedir, rayonlarda gedir, tədbirlərimiz ona hamısı ona xidmət edir. Bizim məqsədimiz hər hansı bir tədbir keçirmək deyil. Bizim məqsədimiz Azərbaycanda bir mənalı şəkildə 2020-ci il başlayır, yeni il başlayır. Bu yeni ildə artıq sərt şəkildə Azərbaycan cəmiyyəti tərəfindən tələb qoyulmalıdır ki, Qarabağ nəyin bahasına olursa azad olunmalıdır. Bu, burada olmalıdır, eyni zamanda dünya boyunca. Bütün dünyada yaşayan soydaşlarımızla da biz daimi əlaqələrimiz var. Beynəlxalq Qarabağ Forumu 2015-ci ildə yaratmışıq, bizim təşəbbüsümüzlə yaradılıbdır. Azərbaycan, İran, Türkiyə, Gürcüstan, Rusiya üzvidir, indi Avropadan da ona qoşulanlar var. Aprel ayında da böyük bir Beynəlxalq Qarabağ Forumu Avropada, İsveçdə keçirməsini planlaşdırır. Oradakı dostlarımızdan prosesdə danışıqlar gedir ondan bağlı. İl ərzində digər tədbirlər də olacaqdır. Hər yerdə də biz deyirik ki, bizim ideyamız ondan ibarətdir ki, Qarabağı bütün dünyada yaşayan soydaşlarımızın, azərbaycanlıların vahid iradəsi xilas eləyəcəkdir, azad eləyəcəkdir. Bax, o ideyə xidmət edirik. Xaricdə məqsədimiz, bayaqlar dedim, yenə təkrar edirəm ki, məqsəd ondan ibarət ki, bu və digər ölkədə Qarabağla bağlı düzgün ictimai rəy formalaşmalıdır. Bu sır. Və daxildə də o əhval-ruhiyyə. Təşəkkür edirəm, Akif bəy. Çox sağ olun, gəldiniz. Seçkilərdə sizə uğurlar arzu edirəm. Çox sağ olun, Akif bəy. Mən də sizə uğurlar arzu edirəm, inşallah. Hesab edirəm ki, seçkilərdə xalqımız udacaqdır. İnşallah. Fərd sizin, mənim, başqasının seçilməsi önəmli deyil. Əsas odur ki, xalqımız olsun bu seçkilərdə. Təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı idi. Sağ olun, salamat qalın.